və onun həll üsullarından danışacağıq. Hər kök əlmədən əziyyət çəkən pasiyent piylənmiş demək deyil. Gənclər arasında hal-hazırda sürətlə piylənmə yayılıb. Həmin o diyeta proqramları necə tərtib olunur, nədən kiçildi, mən yenə nə gəldi yiyə bilərəm deyə bir şey yoxdur. Hazırda dünya əhalisinin 1,4 milyardı artıq çəkidən əziyyət çəkir. Hər bir xəstəliyin profilaktikası onun müalicəsindən qat-qat asandır. Salam dostlar, MAQ-in yeni buraxılışında hər birinizi xoş gördük. Bugün həmişə müzakirə olunan, heç vaxt aktuallığını itirməyən bir mövzudan danışacağıq. Çünki bu mövzu sağlamlığımızla əlaqəlidir. İnsan sağlamlığında çox ciddi problem yaradan artıq çəki və onun həll üsullarından danışacağıq. Studiyamızın bugünkü qonaqlarını təqdim etmək istəyirəm. Qonaqlarımız bariotrik cərrah Tariyel Ömərov və dietoloq Ceyhunə Səfərovadır. Xoş gəlmisiniz. Bugünkü mövzumuz artıq çəki və piylənmədəndir. Elə ilk bilmək istərdik ki, hansı səbəblər artıq çəkiyə və eləcə də piylənməyə gətirib çıxarır. Düşünürəm ki, dietoloqumuz daha ətraflı bu arada məlumat verə bilər bizə, əlavələrini də biz edəyərik. Buyurun. Hazırda bilirsiniz, yediyimiz bitkilər, yediyimiz qidaların hamısı artıq orqanik deyil və daha çox insanlar rəfinə olunmuş qidalardan, mağaza paketli qidalardan istifadə edir, fast food qidalardan istifadə edir, hərəkətsiz bir yaşam tərzi yaşayır. Yəni, bunlar hamısı səbəbdir. Eyni zamanda genetik faktorlar da var, psixoloji faktorlar da var, stres, əsəb, hal-hazırda yaşadığımız həyat şərtləri bizi stresə səbəb olur və bu da bizdə kortizol hormonunun yüksəlməsinə, o da öz növbəsində təbii ki, piylənməyə gətirib çıxardır və eyni zamanda yuxu kimi problemlər, hal-hazırda bu telefonların aktivliyi, iş yoğunluğu insanların gecə yuxusuzluğuna gətirir, çıxarır. Bu da hormonların disbalansına gətirir və bu da öz növbəsində yenə bir piyləməyə gətirib çıxardır. Qida məhsullarından danışdınız, elə bizim müxbirlərin də insan sağlamlığında artıq çəkiyə və eləcə də piyləməyə yol açan qidalarla bağlı hazırladığı süjet var. Bir yerdə süjetə baxaq, daha sonra söhbətimizə davam edərik. Piylənmə və artıq çəki artıq günümüzün bəlasına çevrilib. Hazırda dünya əhalisinin 1,4 milyardı artıq çəkidən əziyyət çəkir və hər il milyonlarla insan bu səbəblə həyatını itirir. Piylənməni yaradan əsas səbəblərdən biri artıq çəki yaradan qidalardan çox istifadədir. Bir çox qida məhsulu piylənməyə səbəb olsa da, alimlər piylənməyə səbəb olan 5 qidanın adını açıqlayıb. Bunlar sırası ilə düyü, qarğıdalı lopaları, qızarmış kökə, çörək və kartofdur. Bu qidalar xüsusən də qarın bel nahiyəsində təhlükəli piylərin yığılmasına təsir göstərir. Ancaq mütəxəssislər bu məhsulları heç də tam olaraq rasiondan çıxarmağı tövsiyə etmir. Sadəcə onları daha az zərərli olan məhsullarla əvəz etməyi, məsələn, yarma çörəyini ağ çörəyə dəyişməyi, səhərlər qarğıdalı lopaları əvəzinə sıyıq yeməyi, qızardılmış kartof əvəzinə isə qaynadılmış kartofdan istifadə etməyi məsləhət görür. Çəki artıran qidalar bununla kifayətlənmir. Yağlı və yağsız kekslər, qatıq, ağ undan hazırlanmış simitlər, qırmızı ət, qızardılmış balıq, bitki mənşəli süd məhsulları, qazlı içkilər, zeytun yağı və s. bunlara misaldır. Təbii ki, qidaları düzgün qəbul etməklə piylənmədən xilas olmaq mümkün deyil. Alkoqol qəbul etməmək, düzgün yuxu rejiminə əməl edərək yatmaq, stresdən uzaq olmaq, D vitamini ilə zəngin qidalar qəbul etməklə əsrimizin bəlasından qorunmaq mümkündür. Deməli, bir çox insan artıq çəkidən eləcə də piylənmə diaqnozu qoyulduqdan sonra müxtəlif dietoloqlara müraciət edir və dietoloqlar onlar üçün xüsusi dieta proqramları təyin edir ki, artıq şəxs burada hər hansısa bir, amma müəyyən müddət keçmədən bir nəticə görmədikdə mədə kiçiltmə əməliyyatına üz tutur. Bu prosesə necə yanaşdı? Ümumiyyətcə, düzgündürmü pasiyentlərin bunu etməsi? Əslində, bu həm düzgündür, həm eyni zamanda düzgün deyil. Nədən? Bir, ona görə düzgündür ki, əsas faktor, idmandan, dietdən normal sağlam çəkiyə düşə bilməyən, effekt ala bilməyən pasiyentlərin yeganə effektiv qalıcı metodu bariatrik metabolik cərrahi metodlardır ki, bunlardan birinin adını az öncə söylədiniz, mədə kiçiltmə əməliyyatı. Bunun elm adı mədənin boylama rezeksiyası, beynəlxalq adı isə sliv qastrektomiyadır. Yəni, bizi dinləyəcəyən hər biri dünyanın hansı dövlətlərində illərdir, 10 illiklərdir bu əməliyyatların aparılması haqqında məlumatları bu əməliyyat adı altında yazıb, maraqlanıb öyrənə bilərlər.
Bəli, bu əməliyyatlar bir konkret göstərişlər əsasında tətbiq olunmalıdır. Bu əməliyyatları göstərişləri mütləq şəkildə həkim tərəfindən təyin olunmalıdır. Hər artıq çəkisi olan pasiyent əməliyyata göstəriş deyil. Əməliyyata göstərişə qədər mütləq şəkildə və mütləq şəkildə bir də təkrar edirəm ki, hətta bizim protokollarda belədir ki, bədən kütlə indeksinin 30-35-dən çox olub da idman dietdən effekt ala bilməyən pasiyentlər. Baxın, yenə də demir bədən kütlə indeksi 30-35-dir, mütləq əməliyyat edin. Deyir ki, 30-35 olsa da belə çoxdur tutaq ki, 40-dır, 42-dir, 45-dir. İdman və dietdən effekt ala bilmirsə əməliyyat eləyin. Və mütləq şəkildə beynəlxalq protokollarda 6 aydan 2 ilə qədər, yəni heç olmazsa pasiyent bir 6 ay qeyri-cərrahi yolundan arıqlamağa cəhd etməlidir. Bu belə protokolda var. Və çox təəssüf ki, bizdə biraz yanlış, doğru bildiyimiz yanlışlar var, yanlış anlaşılma var. Pasiyent 15 kg, 20 kg artıq çəkisi var. Məsələn, 160 cm boy olan bir pasiyent 80 kg çəkisi varsa, həmən gedirəm əməliyyat olunmağa, mən gedirəm mədəmi kisiltməyə. Bu yanlış bir metoddur. Çünki pasiyentin hələ də sağlam şəkildə qidalanmaqla, öz həyat şəraitini normala döndərməklə çox gözəl, geriyə dönməz dəyişikliklər əldə edən bir arıqlama effekti əldə etmək şansı var. Bəli, bu şans tükəndikdə əməliyyat gündəmə gəlir. Bu şans tükəndikdə o pasiyent 95, 100, 110, 120 kilograma çatdıqda artıq və yaxud da yanaşıqdan hər hansı bir, məsələn, insulin rezistentliyi, prediabet, şəkərli diabet, qaraciyər yağlanması, dishormonal problemlər, bunlar var yaranarsa, artıq bəli, biz onu deyirik ki, bəli, sizə əməliyyat olmalıdır. Bu çox önəmli məsələlərdən biridir. Yəni hər köçəlmədən əziyyət çəkən pasiyent piylənmiş demək deyil. Hər piylənmədən əziyyət çəkən pasiyentdə mütləq şəkildə əməliyyat olunacaq deyə bir deyimi yoxdur. Burada qeyri-cərrahi metodların effektsizliyi varsa, son və qalıcı çarə əməliyyatdır. Və bu çarənin seçimi ancaq və ancaq mütəşəkkil bariatrik metabolik cərrahi briqada tərəfindən, komanda tərəfindən verilir. Yəni pasiyent mən gedim mədəmi kisiltdirim deyil, çünki mədə kisim əməliyyatı bir mexaniki əməliyyat deyil, mədə kisim əməliyyatı bir hormonal əməliyyatdır. Bu əməliyyatlardan sonra dövrdə bütün periferik qastrointestinal sistemlərində sanki bir update olunur, yenilənir. İnsan tamamilə yeni qidalanma vərdişləri əldə edir, yeni istəklər formalaşır. İştah reseptorlarına, periferik iştah reseptorlarına aclıq və periferik aclıq və toxluq mərkəzlərinə təsir edirik. Bunlar çox önəmli bir metodlardır və bunu mütləq şəkildə həkim seçim eləməlidir. Qeyd etdiniz ki, 6 ay müddətində qeyri-cərrahi üsullarla, yəni müxtəlif dieta proqramları ilə və yaxud da idman proqramları ilə artıq çəkidən qurtulmaq olar. Sualım sizədir, bəs həmin o dieta proqramları necə tərtib olunur? Ümumiyyətcə, bu gənclər üçün ayrıdırmı, orta yaşlı insanlar üçün ayrıdır, yoxsa hər şəxs üçün eynidir? Bu haqda biraz danışaq. Əlbəttə ki, hər kəs üçün fərdidir. İstər uşaqlar üçün, istər gənclər üçün, istər orta nəsil, yaşlı nəsil, hər kəs üçün fərdidir. Biz onların bədən kütlə indeksinə baxırıq, boy, çəki, yaş faktoruna baxırıq. Ona uyğun eyni zamanda analiz nəticələrinə baxırıq, endokrin problemləri varmı ona baxırıq. Yəni bütün protokollarına baxırıq, onun əsasında menyu tərtib edirik. Ola bilər ki, bir pasiyentin elə bir endokrinoloji problemi var ki, ona müəyyən qidalar olmaz. O qidalar rasiondan çıxarılır və ona uyğun proqram tərtib olunur. Bunu yəni demək istəyirəm ki, əlbəttə ki, fərdidir. Gənclər arasında hal-hazırda sürətlə piylənmə yayılıb. Əvvəllər belə deyildi. Hətta biz 90-cı illərə qayıtsaq baxarıq ki, demək olar, əhali arasında piylənmə çox az miqdarda idi, amma indi həddindən artıq piylənmənin sürəti artır. Bu da yenə də bayaq qeyd etdiyim kimi fast food, rahat qidalanma, ayaqüstü qidalanma, sonra o noodle-lar var, hazır paket suplar, yeməklər var. Bəli, onlardan istifadə olunur. Onlar da hamısı ədviyyatlarla, duzlarla, müxtəlif qatqı maddələri ilə zənginləşir. Bu da bizə hüceyrə səviyyəsində təsir edir. Hüceyrələrimizdə oksidləşməyə, nəfəs almamağa, oksigeni, yəni oksigenlə qidaların parçalanmamasına və bu da öz növbəsində təbii ki, piylənməyə gətirib çıxardır. Ona görə burdan gənclərə səslənirəm. Çalışın, yəni fast food qidalardan tamamilə uzaq durun. Onlar hamısı boş karbohidratlardır, boş kalorilərdir. Bizə heç bir fayda vermir. Ola bilər siz gün ərzində ac qala bilərsiniz. Məsələn, ya universitetə gedirsiniz, ya məktəbə və yaxud da işə. Ac qala bilərsiniz. Yəni aclığın bizə heç bir zərəri yoxdur. Ac qalmaqla biz heç, yəni belə deyim ki, sözüm kobud səslənməsin, ölməyəcəyik. Amma ac qalaraq əksinə orqanizmamızı yenilirik, hüceyrələrimizi yenilirik. Əsas odur ki, biz gündəlik su balansımızı təmin edək. Axşam məsələn saat 6-dan mı 7-dən mi evə getdikdə analarımızın evdə etdiyi yeməklərdən edərək, ev qidalarından, ev yeməklərindən yeyərək əvvəlki nəsillərdə olduğu kimi qidalanma etsək, bu bizə daha yaxşı fayda verər. Nəinki biz ac olub özümüzü un məmulatlarına, nə bilim, bu piraşkilərdir, bulkalardır, hazır qamburgerlərdir və s. kimi kartoşka frilərdir, naqitsilərdir, bu kimi qidalara üst tutmamalıq. Çalışaq gələk evimizdə hazır ət məhsullarından,
mal ətindən, balıqdan, toyuqdan alınmış qidaları yeyək, qreçka kimi liflərlə zəngin, vitaminlərlə, minerallarla zəngin bir qidadır, glutenində yoxdur. Yəni çalışaq günlük rasionumuzda karbohidrat kimi qreçkadan, bulqurdan istifadə edək və s. Yəni bu kimi qidalar, həmçin o sok, mağaza sokları şəkərli, içərisi şəkərlə doldu, onlar da qatqı maddələrindən. Yəni soklardan ümumiyyətlə, sonra qazlı içkilərdən ümumiyyətlə uzaq dursun gənclərimiz. Yəni bunların bizə heç bir faydası yoxdur. Bəlkə də çətin gələ bilər, bəlkə də uşaqdırlar, gənclər anlamırlar, amma onların fəsadlarını gələcəkdə artıq ödəyəcəklər. Hı-hı. Sözsüz ki, o gələcəkdə prediabet, diabet, o da öz növbəsində onkoloji xəstəliklər. Yəni bunlar tədricən baş verir, birdən-birə yox, tədricən illərin gətirdiyi fəsadlardır. Ona görə vaxtında elə uşaq ikən analara səslənirəm. Uşaq ikən uşaqların qidalanmasına mütləq meyvə tərəvəzləri üstünlük versinlər, evdə hazırlanan kompotlara şəkərsiz üstünlük versinlər. Yay fəslidir, yəni üzümüzə müxtəlif meyvələr çıxacaq, təbii meyvələrdən istifadə etsinlər. Bu kimi qidalardan yəni istifadə etməklərini şiddətlə tövsiyə edirəm. Baxın, qidalardan danışdıq. Bütün bunlara əməl olunsa da bəzən insan belə deyək, nəticəni tez görmək istəyir və əlbəttə ki, müraciət etdiyi yenə də mədə kiçiltmə əməliyyatıdır. Bəs bu mədə kiçiltmə əməliyyatında mədəyə müdaxilələr olunur. Bəs biz deyə bilərik ki, bu zaman mədənin anatomiyası pozulur və əməliyyatdan sonra şəxs hər hansısa bir problemlə, hər hansısa bir fəsadla qarşılaşa bilərmi? Biraz bu haqda danışaq. Əslində çox aktual bir mövzudur. İlk öncə deyim ki, bu sualların və bu fikirlərin heç birinin heç bir elmə əsası yoxdur. Bir neçə punktdan gündəmə gətirəcəm. Birinci punkt ondan ibarətdir ki, əlbəttə biz sağlam bir pasientdə, sizi kimi çəkib olan bir pasientdə bu əməliyyat aparmaq. Əlbəttə ki, ona hər hansı bir müdaxilə aparmaq, heç bir səbəb olmadan müdaxilə aparmaq, bu bir cinayətdir. Bu birinci məsələ. İki, sizin mədənizin həcmi sizin yaşda olub da 170, 150, 160, 130 kiloqram çəkisi olan bir incə bir xanımın mədəsindən qat-qat incədir. Amma təsəvvür edin ki, bir siz varsınız, 60 kiloqramlıq çəkisi olan bir xanım. Bir də eyni bir əkiz bacınız var, 130 kiloqram çəkisi var. Əlbəttə ki, mədənin böyük əyrilik dediyimiz fundal hissəsi, hansı ki şəkillərdə görürsünüz bu təşəkkildə olan hissəsi, orada ifraz olunan qrelin hormonu və bir müddətdən sonra göbək ətrafı pi toxumanın adipoz toxuma çevrilməsi, orada ifraz olunan rezistin, leptin və bu tip hormonların orqanizmdə yaratdığı metabolik problemlər, bunlar hamısının həlli yolu, yeganə həlli yolu mədə kiçiltmə dediyimiz silvqastrektomi əməliyyat tipində əməliyyatların, bariatrik cərrahi əməliyyatların aparılmasıdır. Əlbəttə ki, xəstə seçiminə görə, xəstənin yanaşdığı xəstəliklərinə görə əməliyyat metodikası dəyişir. Və burada məqsəd sadəcə əməliyyatla mədənin mexaniki olaraq kiçildilməsi deyil. Burada məqsəd mədənin hormonal, metabolik olaraq kiçildilməsidir. Yəni bu pasientlər 2-3 kişi yemək yeyib doyurlar və onların qidalanma vərdişi dəyişir, qidalanma şəraiti dəyişir. Bir bioloji, yeni bir bioloji ritm oyunlaşır o pasientlər üçün. Ki, ikinci əsas, daha doğrusu üçüncü əsas məsələ bu əməliyyatlar illərdir dünyanın fundamental elmi universitetlərinin çalışdığı dövlətlərdə illərdir aparılır. Artıq təkcə mədə kiçiltmə əməliyyatı ən gənc əməliyyatlardan biri olmasına baxmayaraq 30 ilə yaxındır ki, dünyada tətbiq olunur. Amerika, Avropa dövlətləri, Yaponiya və bu bir çox böyük fundamental protokolları formalaşdıran dünya dövlətlərinin ən çox tətbiq elədiyi əməliyyatlardır. Məsələn, bu gün 2023-cü ilin statistikasına baxdığımız zaman 2023-cü ildə dünyada 970 min bariatrik əməliyyat aparılıb. Dünyada 970 min. Bunlardan 483 mini sadəcə mədə kiçiltmə əməliyyatı olub. Və digər bariatrik metabolik cərrahi əməliyyatların içərisində anatomiya, fiziyologiyanı qoruyan yeganə əməliyyat növüdür. Məsələn, biz 50 yaşında insulindən, ikinci tip insulindən asılı tip şəkərli diabetdən əziyyət çəkən eyni zamanda piyləmədən əziyyət çəkən pasientdə həm şəkərli diabeti, həm piyləməni ara qaldırmaqdan ötürü Ruh üsulu ilə mədə bypass dediyimiz başqa bir əməliyyat həyata keçirdirik. Bəli, bu əməliyyat anatomi fiziyologiyanı pozur. Niyə? Şəkərli diabetə qalib gəlməkdən ötürü. Amma piyələnməyə ən sadə, ən bəsit, ən fiziyolojik, ən anatomik bir əməliyyat olan mədə kiçiltmə əməliyyatı belə yetərlidir. Yetər ki, düzgün pasientə tətbiq eləyək, düzgün əllər tərəfindən icra olunsun və düzgün komandada olsun, protokol əsasında olsun. O zaman pasientin heç bir problemi və heç bir fəsadı qalmayacaq. Hə, bəs nədən belə bir belə deyək, deyim formalaşır? Bilirsiniz, Avropa dövlətlərində tibbi sosial çağırışlar adətən konkret qurumlar tərəfindən təyin olunur və hansısa bir həkim, hansısa bir şəxs öz sosial media hesabında bildi-bilmədi deyək. Yəni, özünə aid olmayan bilişlər haqqında hər hansı bir yazı paylaşa bilməz. Bu, qanunla qadağandır. Və belə olduğu halda artıq
nağıllara, əfsanələrə, miflərə yer verilmir. Elmi fundamental əsaslı işlər görülür. Və düşünürəm də ki, mən hər zaman səslənirəm ki, xüsusən həkimlərimizə öz protokollarına, öz bildikləri sahələrə uyğun olmayan, protokoluna məlumat olmayan bir şeylər haqqında danışmaqları onların bilik və təcrübələrinin aşağı olmasının göstəricilərindən biridir. Mütləq şəkildə bu şeylərə diqqət etməliyik. Dördüncü əsas məqam. Biz daha çox son zamanlar, xüsusən son 5-6 ildə daha çox gənc və gəncliyin ən belə deyək də önəmli mərhələlərində olan hormonal formalaşmış bir hələ hormonal formalaşma mərhələsində olan gənclərdə görürük bu piyilənməni. 16 yaş, 17 yaş, 18 yaş, 19 yaş. Siz təsəvvür edin ki, 15 yaşında 140 kilogramlıq bir gənc oğlan. Bu hansı sağlamlıqdan danışa bilərik bu uşaqda biz? Hansı sağlamlıqdan danışa bilərik? Və yaxud da 19 yaşında 162 kilogramdan əməliyyətlədiyiniz pasient var. Bu necə sağlam görünə bilər bu gənc? 162 kiloqramın ona verdiyi hormonal disbalans, hormonal problemlər, qaraciyər yağlanması. Yəni, təsəvvür edin ki, 160 kiloqramlıq 20 yaşında bir gənc, 19 yaşında bir gənc hüceyrə baxımından artıq 10-40 yaş var. Yəni, hüceyrələr düşən yük, söhbət fizioloji yükdən gedir. Hüceyrələrin erkən qocalması, apoptozu, qaraciyər yağlanması, şəkərli diabet, prediabet, periferik venöz problemlər, degenerativ osteoartritlər. Yəni, o zaten sağlam deyil. Və biz o pasiyentdə ən ideal əməliyyat seçməliyik. Anatomiyanı, fiziolojiyanı qoruyan sadəcə mədənin uzunluğuna boylama rezeksiyası. Mədənin hər bir hissəsindən bir hissəsi qalır və məqsəd hormonal effekt yaradacaq, grelin hormonu daha çox ifraz edə biləcək böyük əyriliyi götürməkdir. Bu çox, yəni belə deyək, önəmli bir əməliyyatdır. Əlbəttə ki, gənclərdə, xüsusən gənclərdə tətbiq olunan ən ideal əməliyyatlardan biridir. Ən qalıcı effekt verən əməliyyatlardan biridir. Əməliyyatlardan söz açmışkən, elə son dövrlərdə daha çox müraciət olunan əməliyyat növlərindən mədədə kiçiltməklə yanaşı mədəyə balon yerləşdirməyi də arıqlamaq istəyən insanlar var. Bəs maraqlıdır ki, mədə kiçiltmə əməliyyatı ilə mədə balonunun fərqi nələrdir? Burada iki fərq var. Mədə balonu uzun illərdir artıq dünyada tətbiq olunur. Mədə balonunun tətbiq olunması artıq 50 ili keçir bu tarix və burada birinci növbədə göstərişdir. İkinci növbədə qalıcı effekt verməkdir. Məsələn, mədə kiçiltmə əməliyyatı daha uzun müddət pasientlərə nəticə verir, 8 il, 10 il. Hətta pasient müəyyən bir vərdişlərini tərk edərsə, ömür boyu ideal çəkidə qala bilir. Mədə balonu isə xeyr. Yəni, maksimum bugün mədədə saxlaya biləcəyimiz balonun, idarə olunan balonların 6 ay müddət var. 6 aydan sonra biz o balonu mədədən çıxardırıq. Bu bir. İki, sosial vəziyyət. Yəni, mədə kiçiltmə əməliyyatlarında pasienti yedə dizdirən, doymadım dedizdirən hormon olan hissəni çıxardırıq. Pasient gec acıyır, tez doyur. O hormon hesabına, baxın. Gec acıyır və tez doyur. Mədə balonunda bu hormon yerindədir. Sadəcə pasient acıyır, yeyə bilmir. Çünki mədəsinin içərisində 300 ml həcmində olan bir şar var. Mexaniki təsir edir bu pasientə. Çox müəyyən bir qrup, məsələn, bugün dünyada statistikasına baxdığımız zaman 5-də 1 pasientlər balondan yaxın 3 gün ərzində balonu çıxartdırırlar, dözmürlər, yəni psixoloji olaraq. İkinci qrup pasientlərimiz var ki, ilk 3 ay ərzində arıqlayırlar və arıqlamırlar, 1 ay ərzində arıqlayırlar və arıqlamırlar. Yetərli çəkiyə düşmürlər. Əsas qrup pasientlərimiz var ki, onlar bəli istədiyi çəkiyə düşə bilirlər, amma balon çıxardılandan sonra daha sürətli şəkildə, daha effektiv şəkildə dieta saxlamasalar, çox sürətlə 3 ayda, 4 ayda itirdikləri çəkini 1 ayda geri ala bilirlər. Haqlı olaraq pasient deyir ki, mən əvvəldən dieta saxlayacaqdımsə, nədən balondan istifadə edir? Bəs yaxşı, sual verərsiniz ki, bəs onda dünya bu balonu niyə tətbiq edir? Bəli, balon o pasientlərdə tətbiq olunur ki, bir, pasientin 1.60 boyu var, 80 kilogram çəkisi var, sosial iradəsiz pasientdir. Yəni, dieta saxlaya bilmir. Balon istifadə olundu, müəyyən çəkiyə çatdı və özünə izah edir ki, balon çıxardığından sonra dietanı qorumasa kökələ bilərsiniz. Yəni, biz onun şansı veririk ki, qoru, elə pasientlər var, məsələn, deyirlər ki, bizdə bu bir, bu dünya protokoludur. İki, əməliyyata əks göstəriş olan pasientlər var, anestezioloji riskləri ola bilir, kardiopulmonar problemi. Məsələn, bizim bir pasientimiz var, hal-hazırda biz bir aydan çoxdur ki, ikinci ay keçir ki, o pasienti kontrolda saxlamağa çalışırıq. 412 kilo, 400 kilodan yuxarı çəkisi var. Mümkün deyil əməliyyat olunmaq. Əlbəttə, o tip pasientlərdə, hansı ki, ciddi əməliyyat riskləri var, mütləq şəkildə balonla pasienti bir az bir səviyyədə arıqlatmaq, qidalama balansını düzəltməyə, bulimiyadan qarşısını almaq və ondan sonra əməliyyata götürməkdir. Yəni, əməliyyat göstərişi, əks göstərişi olan pasientlərdə bir əməliyyata hazırlıq, bir də ümumiyyətlə, elə pasient var ki, onlar ümumiyyətlə əməliyyat olmaz, onlardan müvəqqəti qısa müddətli nəticə əldə eləməkdən ötürü tətbiq olunan bir metodlardır.
Yenə mən geri dönürəm. Burada çox göstəriş önəmlidir. Siz 150 kiloqramlıq bir pasiyentə balon qoyaraq heç vaxt 60 kiloqram eləyə bilmərsiniz. Və yaxud da 80 kiloqramlıq bir pasiyenti də əməliyyat eləyib onun idmandan, dietdən əldə etmək olduğu şansı əlindən ala bilməzsiniz. Beynəlxalq protokol hər zaman qüvvədədir. Bəs yenidən artıq çəkinin geri qayıtmaması üçün pasiyentlər nə etməlidir və eləcə də burdan gənclərimizə istərdim tövsiyələrinizi verərdiniz ki, sağlamlıqlarında artıq çəkiyə və piylənməklə bağlı fəsadlarla rastlaşmasınlar. Buyurun. Sağlam həyat tərzinə yönlənməlidirlər. Yəni, bunu bir həyat tərzi kimi mənimsəməlidirlər. Eyni zamanda bariatrik əməliyyat olanlara da aiddir. Yəni, bugün əməliyyat oldum, hə, mədəm kiçildi, mən yenə nə gəldi, yiyə bilərəm deyə bir şey yoxdur. Çünki mütləq bizim orqanizmamıza lazım olan qidaları az da qəbul etsək, lazım olanı qəbul etməliyik, faydalı olanı qəbul etməliyik. Yoxsa mən bugün bariatrik əməliyyat oldum deyə gedim, yenə ürəyim istəyən fast food qidaları yeyim, qamburgerləri, çipsiləri, kolaları içim deyə bir şey yoxdur. Az bir qida qəbul etsək belə, onun nə qədər bizə fayda verəcəyin tərəfi düşünməliyik. Yəni, gənclərə tövsiyəm odur. Hər yediyiniz qidanın mütləq sizə nə kimi xeyri var, onu düşünsünlər, bunu motivasiya etsinlər. Ki, mən bundan nə əldə edirəm, hansı vitamini əldə edirəm, hansı mineralı əldə edirəm. Məsələ təkcə arıqlamaq deyil, cavan qalmaqdır. Yəni, yaşlanmanın qarşısını almaqdır. 19 yaşında pasiyentlər var ki, artıq hüceyrə səviyyəsi də 40 yaşındadır. Amma elə insanlar var, gəlirlər 60 yaşında, məsələn, yaponlar kimi. 60 yaşları var, baxırsan ki, bu insanlar heç 25 yaş göstərmir. 100 yaşından da artıq yaşayırlar, onlar artıq uzun ömürlü sayılırlar. Niyə? Çünki onların artıq həyat tərzidir bu. Yedikləri qidalar hamısı sağlam, dəniz məhsulları, ondan sonra vitaminli, minerallı qidalar, proteinli qidalar, sağlam həyat tərzi. Bu məsələlər bizi gənc saxlayır. Məsələ o deyil ki, biz bugün yedik, günümüzü başa vurduq, enerjimiz artdı. Hər qidadan biz enerji ala bilərik. Ən asan enerji aldığımız qidada sözsüz ki, karbohidratlardır, şəkərlərdir, un məmulatlardır. Bizi daha tez enerjik edir. Amma o enerjilər qalıcıdırmı, bizi cavan saxlayacaqmı? Bu kimi suallar gənclər mütləq özlərinə versinlər. Psixoloji tərəflərini düşünsünlər və motivasiya etsinlər özlərini. Yəni, həyat təkcə bugündən ibarət deyil. Gənc ola bilərsiniz, amma üzümüz yaşlılığa doğru gedir. Ona görə, yəni, qalıcı olmaqlarını istəyirlərsə, tək bir ay dieta etməklə və yaxud 6 ay dieta etməklə kifayətlənməsinlər. Sizin əlavə edəcək? Deyilənlərə qoşuluram. Hətta əməliyyat olub. Çox ideal nəticə almış pasiyentlərdə belə bugün dünyada 7-nin 1-ə nisbətində təkrar piyilənmə baş verə bilir. Kimlər ki, öz qidalanmalarına diqqət eləmirlər. Məsələ budur. Və burada diqqət olunması məqam odur ki, biz piyilənməmək tərəfdir. Hər bir xəstəliyin profilaktikası onun müalicəsindən qat-qat asandır. Piyilənmək kimi əsrin qeyri-infeksion səssiz epidemiyasından can qurtarmaq, yaxa qurtarmaq üçün nələr eləməliyik? Mütləq şəkildə qidalanmamıza diqqət eləməliyik. Sintetik karbohidratları, fast foodları, yarım fabrikat qənnadı məhsullarından uzaq durmalıyıq. Sağlam qidalanmalıyıq, sağlam yuxu və sağlam həyat tərzi həyata keçməliyik. Mütləq şəkildə budur. Çünki bugün bariatrik metabolik cərrahiyyə Dünya Cərrahlar Cəmiyyətinin və Dünya Bariatrik Cərrahlar və Metabolik Xəstəliklər Assosiasiyasının son protokollarından çıxan ev mesajı və çağırışdır. İnsan ömrün 6-15 il uzadır. Bu demək ki, piyilənmə bizim ömrümüzü 6-15 il qısaldır. Düşünürəm ki, bu cür dəyərli məlumatlardan sonra gənclərimiz də və eləcə də bizi izləyən insanlar da həm sağlamlıqlarını, həm də qəbul etdiyi qidalara xüsusi diqqət yetirəcəklər. Təşəkkür edirəm sizə gəldiyiniz üçün. Çox sağ olun. Biz təşəkkür edirik, minnətdar. Maraqlı söhbət əsnasında bir verilişində sonuna gəldik. Bugünlük bizdən bu qədər. Siz isə sosial media hesablarımızı izləməyi və maraqlı mövzu təkliflərinizi bizə yazmağı unutmayın. Sağ olun, sağlıqla qalın.